Ərşə qalxan bu ağac bizim başımıza tac. Kökdə budağı iki, demək kamildir ilki. Başlayırkən həyata söz dedi Asif ata. Budaqların var olsun, ömrün bəxtiyar olsun. Çinarsan, ucalarsan, gəncləşər, qocalarsan. Meyvən yarpaqdır sənin, anan torpaqdır sənin. Adısa Azərbaycan, kökündə möhkəm dayan. Türkə, mürkə calanma, bölünmə, parçalanma. Ucal əcdadın kimi, ol alçağın hakimi. Ona daim əmr elə, bu minvalla ömr elə. Yaşa, vüqarlı olsan, belə daha gözəlsən. Qurusan, alovdayan, işığa, nura boyan. Ancaq bir taxta olma, yonulu, saxta olma. Kəpəyin yox, külün xoş, bünövrən, özülün xoş. Oddan yansan da hətta, izin qalar həyatda.